Hamınızı salamlayıram. Bu gün yenə bir biskvit növü bişirəcəyik. Şokoladlı biskvit qaynar su əsasında adlanır. Demək, bunun üçün gördüyünüz ərzaqlarımız stoldadır. Dəqiq qədərini aşağı yazacağam. İlk növbədə yumurtanı, duzu, şəkəri hardasa 10 dəqiqə ərzində çalacağıq. Ki köpüklər əmələ gəlsin və sonra quru ərzaqlarımızı qarışdıracağıq. Bunun üçün deməli unu bir qaba tökdüm. Soda və qabartmanı əlavə edirəm. Sonra da kakaonu əlavə edib qarışdıracam. Belə etdikdə kakao deməli topuquqlar şəklində qalmır. Unla yaxşıca qarışır. Bisketimiz kakao ilə bişirilir, amma daha çox şokoladdadır. Deməli Gördüyünüz kimi çaldığımız yumurtaya bir qraxdan ev şəraitində olan südümüzü əlavə edirik. Onda deyim ki, süd məndə burda bir stəkandan bir barmaq aşağıdır, yəni 150 ml-dir. Və 50 ml stopkada yağımız var idi, onu əlavə edirik. Hə, onda deyim ki, mikserin sürətini azaldırıq burada. 2 etapa 10 qarışığını əlavə edəcək və yenə az xotda çalacaq öncə yarısını, sonra ikinci yarısını əlavə edib çalırıq. Artıq hazırdır. Unumuzla qarışdıqdan sonra qaynar suyumuzu əlavə edirik. Burada məndə bir stopkada 50 millidir və bir stəkandan yenə bir barmaq aşağıdır, yəni 150 millidir. 200 millidir qaynar su lazımdır. Qaynar içən tökürük biskvitimizin içinə və çox az mikserlə çalırıq. Demək, ə, xəmirimiz duru olmalıdır. Baxın, bu vəziyyətdə olur. Öncedən hazırladığımız qabda bişiririk. Hələpçəli qabda mən bişirirəm. Yenə altını alüminiumla örtmüşəm ki, qıraqlardan tökülməsin. Onda dedim ki, bu biskvit durulduğuna görə çox gec bişir. Məndə 180°C-də hardasa 50 dəqiqə bişdi. İndi e, düşünürəm ki, qasp peç olduğuna görə çox şişmədi, əsasən çox şişən e, biskvitdir. Bu oyun artıq biskvitimiz hazırdır. Yenə yəni, çubuqla yoxlayırıq həmişəki kimi. E, Hündürlüyünü göstərim. Bu hündürlükdə alındı. Bunla tort da bişirmək olar, heç islatmağa ehtiyac yoxdur. Gələn səfər bundan tort bişirərəm. Buyurun, sizlər də hazırlayın, bizimlə qalın, hələlik.